müəllimlərini də həddindən çox istəyirəm. Buyurun, adı soyadınız deyin. İmam Əliyeva Sargül. Sargül xanım, buyurun, bax, övladınız necə idi, ailədə necə uşaq idi, əlaçısı Çox gözəl uşaq idi. Dərslərini də gözəl idi, müəllimləri də çox istəyirdi. Hər kəsə hörməti var idi, çox oxuyurdu. O belə qəşəng uşaqdı. Çox şirin dildi. Bu nə qədər ona heç nə demişəmsə eləmiş. Arzuları nə idi? Bax, Arzuları ən böyük arzu vəkil olmaq istəyirdi. Vəkilinin ağzından düşmürdü. Ən uşaqlıqdan onu Qəncə Paşayevin rəhmət eləsin. Onun baxırdı, derdi, nə güclü xanımdır. Mən gələcəkdə vəkil olmaq istəyirdim. Həmişə ona baxırdı, fəxr edirdi. Nə deyə bilərəm, nə qədər dedim müəllim olam, mən bulam, amma vəkil olmağını çox istəyirdim. o çətin günlərində də, ağrılı günlərində sizdən... O virüsə vermədi. Birdən-birə dedi, getdi məktəbə, gəldi, ağladı, dedim, amma mən yazı yaza bilmirəm. Mən daha kursa getmək istəmirəm məktəbə. Dedim, niyə mən bulam? Adam xəstə olar da. Atasına dedim ki, apardı xəstəxanaya. Həkimlər də əlində gələni elədi. Çox da mənə kömək elədi. Dedilər ki, rayondan gəlib. Amma olmadı. Dedi, virüs düşüb onun başına. Beyni nədir? Onu bilmirəm, amma... Son dəfə harada gördünüz onu axırıncı dəfə? Reanimasiyada gördüm. Xoş elədim. Ürək yandılar, qoydular mənim. Onun yanına. Qoldum da bir gecədə onun yanına. O qədər yalvardım. Deyirlər, icazə yoxdur, kamerə var. Dedim, siz də anasınız, qurban olum sizə. Neyim? Ana ürək işte. Qoydular, gedirdim, gəlirdim. Çox da baxırdılar. Mən söz deyə bilmərəm. Həkimlər hamısı onun üçün ağlayırdı. Onun savadı üçün ağlayırdı. Onlar üçün ağlayırdı. تو bana seni çabuk gördüm, çabuk xatım qırmamışım. İlk uşaqda hansı əlamətlər hiss elədiniz? İlk oda Səhvində nələr hiss olundu? Məktəbə gedilmiş, yazı yazanda bir dənə əlini sıxılıb, tutulub yazı yaza bilmiyor. Uşaq orada ağlayıb. Sonra axşam gəldi evə, axşam çağı gəlirdi. Axşam gəldi evə, bəs mənə dedilər ki, bəs belə deyir uşağım var dedi. Səhərsi gün bizim həkimimiz var, Əfsər Əliyev. Əmi oğlumdur, buradadır. Ona deyir, sabahsı gün getdim, dedim ki, bəs belə vəziyyət uşaqda yaranıb, bu nədən ola bilər? Dedi ki, apar Lənkərana, nervpatoloqa apar. Apardım Sovqat doktorunun yanına. Da Vinci'də. Məlum Bəli, Da Vinci'yə apardım. Oradan mənə dedilər ki, Sovqat həkim dedi ki, apar mərkəzi xəstəxanada MRT elə bunu. Mən də apardım, MRT elədim. Bir dəfə MRT olundu, dedi ki, 2 saatdan sonra gəlib cavabı gözlərsən. Apardım ora. 2 saat alı vaxt qalmışdı 2 saata zəng elədilər, yaxınlaşa bilərsən. Mən də getdim. Onu bildik, Əmi danışdı. Siz onu danışın, bax uşaq dedi ki, əlaçı olub. Bəli, çox əlaçı. Arzuları var idi, hansı istiqamətdə hazırlaşmaq? Hər dəfə mənə deyirdi ki, mən vəkil olaram. Vəkil olmaq istəyirəm. Özü də nə lazım olsa, hansı kitablar var, hamısını o müəllimi onlardan. Bu müəllimdir, İmam Əliyev. Özü də çox yaxşı bilirəm. Məktəb direktoru Ramin Əliyev. Bunlar yaxşı bilirlər hamısı. Əlaçı uşaq olub. Əlaçı uşaq olub, çox əlaçı uşaq olub. Özü də çox oxuyan. Gecə saat 3-ə də gedirdim, baxırdım, kitab oxuyurdu. 4-də də kitab oxuyurdu. 2-də də kitab oxuyurdu. Vəhşi kitabı ondan ayırmaq olmurdu. Daimi kitabla məşğul olurdu. Toya zada heç bir yerdə getmək də istəmirdi. Güclə toya aparırdı bunu. Çox havası vardı. Nəysə Allah gətirdi. Neçə övladınız var ailədə? 3 dənə övlad idi. İkinci övladı, 2 qızım var, 1 oğlum. Bu ikinci qızımdır. İkinci övladımdır. Ümumiyyətlə, bu tip xəstəlik nəsildə, belə deyək də, belə adamlar olurmu? Vallahi nəsildə deyim belə, bir dənə bacım bu pis xəstəlikdən ölüb. Rəhmətə gedib. Bəli, o qaraciyərdə olub. Qaraciyəri olub. Məndən 1 yaş, 2 yaş böyük olub. Məktəbdə 2 yaşdır, belə yaşda 1 yaş məndən böyük olub. Az öncə bildirdiniz ki, həkimlər qanında virusun olmağı barədə də məlumat verir. Bəli, mənə zəng elədilər ki, qanında virus çıxıb.
Onu da əmi oğluma zəng elədim. Mən gəlmişdim, rayonda idim. Zəng elədim, Səyasət Əliyevdir. Getdi ora, qanını götürdülər, verdilər, göndərdilər Nərimanov xəstəxanasına. Orada da yoxladılar, dedilər ki, bəs qanında virus var. 3 dəfə də onun qanını orada yuydular. O virus onu hala sala bilərmi? Həkimlər belə bir rəy verdilərmi? Mən sizə necə deyəm, bunu həkim bilər, həkim deyir ki, bəs virusdandır. Hər 2 gündən deyir ki, bir dənə virus çıxıb, bir dənə virus çıxıb. Uşaq da ki, gördüm ki, get-gedə uşaq irəliyə doğru getmir. Sonrası gündə belə. İnfeksiyada onun beynində nümunəvi əlaçı şagirdlərdən biri idi. Bir neçə dəfə olimpiyadalarda dəfələrlə demək olar ki, yer tutub. Yəni növbəti dəfədə, yəni bu ildə həmçinin yer tutdu. Yəni keçən 9-cu sinifdə, yəni hər 3 fəndən yüksək nəticə qazandığına görə fərqləmə attestatında layiq göründü. Nə deyək, bunun haqqında çox danışmaq olar həqiqətən. Məktəbin, müəllimin sevimlisi idi. Məktəbdə ümumiyyətlə onun belə xəstəliyi olduğunu bilirdiniz mi? Yox, qısa vaxtda, yəni fevralda imtahanı var idi Lənkəranda. Olimpiyada aparmalı idim. Yəni o vaxtı uşaqlara, sinif yoldaşlarına hətta demişdi ki, yəni yol bağlansaydı, Ramil müəllim bizi apara bilməsəydi, yəni uşaqlar da sual veriblər ki, ona. Nəyə görə deyib ki, biraz nasazımdır, yəni vəziyyət yaxşı deyil. Sinif yoldaşlarına deyib. Yəni həmçinin şu sinif yoldaşları indi o sözləri bizə deyirlər, müəllimlərə deyirlər, valideynlərinə. Nə bilim, Allahdan valideynlərinə səbir diləyirik. o şeyin kəsi Şahid əmioğludur. Oğlunun əmsiyəm. Uşağın dünyasındakı uşağın adını soyadı deyin zaman. Uşağı Əlizadə Gülnara Şahid qızı. 99-cu il təvəllüdüdür. 16 Necə oldu bu yaşında. xəstəliyə? 2009-cu il. 2009. Necə oldu xəstəliyə yoluxma? Ümumiyyətlə Deməli, bu uşaq əlaçı uşaq olub. Bu 10-cu sinifi bitirən, 9-cu məktəb bitirəndən sonra o qırmızı fərləmə ilə bitirib. Yəni bütün qiymətlər hamısı əla olub. Uşaq həm burada orta məktəbdə oxuyub, həm də buradan pensiyara kursa gedib. Uşaq bir də hiss edib ki, mənim əlim ruçka tuta bilmir. nə vaxt hiss edib? O hiss edib harada Mart ayının 18-də. Da bunu apara bilmirlər. Həmin vaxtda da bu bayramla əlaqədarları bir neçə günlər xəstəxanalar da bağlı olub. Uşağı aparırlar müayinəyə, Lənkərana, MRT-yə. Ayın 4-üydü, 5-i arası belə. 4-ü aparırlar MRT-yə. MRT onun beyin nahiyəsini aparatdan keçirdən sonra onu yazmışlar onkologiyaya. Bakı Onkoloji Mərkəz Xəstəxana. Nəysə, biz uşağı götürdük. Ben birinci buna inanmadım. Dedim ki, bunu aparayım biz neyrocerraya. Apardık neyrocerraya. Orada həkim vardı. Rauf Hüseyli. Onun elmi dərəcəsini bilmirəm nədir. O baxdı. 2 dəfə diskə baxdı. Allah ona can sağlığı versin. Nəysə, həkimi qırağa çəkdi də uşağın yanında soruşmadım. Həkimi qırağa çəkdi, soruşdu. Dedi ki, mən 88-ci ildən bəri bu işdə işləyirəm. Mən belə şey görməmişəm. Deməli, bunun beyin nahiyəsində o qədər səpkilər var ki, bu saymaqla qeyri-mümkündür. Qeyri-mümkündür. Bunun ola bilər, hər ehtimala görə bəlkə bunu yandıra bilər. Ya Türkiyədə xüsusi aparat var, bir dənə aparat Türkiyədə var, bir dənə aparat Avropada var. Türkiyədədir, bu da ki, çox külli müdə pulla başa gəlir, əgər siz adam tapa bilsəniz ona düşməyə. Bunu aparın onkologiyaya. Biz de oradan getirip onkologiye apardık. O hekimin adı yazdım. Rasim Bayramov yanına. Onkoloji hastanede. O da baktı. Neyse dedi bunun beyinde hiç ne yoktu. 1-2 tane 5-10 tane sapki var. Neyse o hastaneyi çıkarttım bayrağı. Dedim doktor bas bize filan yerde böyle deyiblər. Dedi yok. Özde bana gösterdi. Ben hekim değilim. Hemin şeyde beyin nahiyesinde 5-6 tane ağ nöqtələr var idi.